Salam, hər vaxtınız xeyir. 18 iyun 2025-ci il. Baxıram ki, sosial şəbəkələrdə maşallah bugündən başlayan imtahanların nəticələri müəllimlər paylaşır. Sevinənlər var, kədərlənənlər var. Amma baxıram ki, kədərlənənlər daha çoxdur. Əsasən də dil ədəbiyyat müəllimləri etiraz edirlər və hətta ayağa qalxıb səs-küy yaratmaq istəyirlər ki, bu nə hörmətsizlikdir. Digər fənlərin sualları, ibtidai sinif sualları, bizim suallarımız isə akademiklərin sualları. Belə də olmalıdır da. Belə də olmalıdır. Keçən illərim ibtidai sinif müəllimlərin suallarını asan saldılar, amma ballarına müdaxilə etdilər. Kompüterlərine müdaxilə etdilər. Hər kəs bu problemi yaşamasa da, amma daha çox yaşayan oldu və bunu da biz göstərdik, sübuta da yetirdik. Sadəcə müəllimlərə qulaq asan olmadı, çünki bizim heç bir səlahiyyətimiz yoxdur. Bizim səsimiz çıxa bilməz. Ona görə də digər müəllimlər sualları çətin deyib, nəticəsi aşağı olan müəllimlər səs eləməyin. Nə bal almısınızsa onunla da kifayətlənin. Heç nə gözləməyin. Bu planlı bir şəkildə olan bir şeydir. Çünki dil ədəbiyyat müəllimləri çoxdur. Digər fən müəllimlərinin sualları ona görə sizə elə gəlir ki, asan salınır. Çünki onlar yüksək nəticə toplasalar da, bugün araşdırsaq, onların məktəbdəki nəticələri uğursuzdur. Heç bir şagirdə əziyyətləri yoxdur. Yəni, mənim də tanıdıqlarım var, gördüklərim var, eşitdiklərim var. Yəni, amma dil ədəbiyyat müəllimləri həqiqətən də çox əziyyət çəkirlər. Yəni, onlar yüksək nəticə verən şagirdləri var. Amma görürsünüz, siz o nəticəni toplaya bilmirsiniz. Çünki bunun hamısı qərəzli şəkildədir. 50 plus elə bilirsiniz ki, asandır. Hər adam onu yığa bilməz. Nə qədər savadlı olsan da, səni savadsız kimi göstərəcəklər. Bəli, çünki biz ana dilimizi bilmirik. Yaxşı olar inşallah, ələ davam edir. Yəni, bugündən etibarən görək digər müəllimlər sualları necə olacaq, kimlər narazı qalacaq, kimlər sevinəcək, kimlər də uğur qazanıbsa onlara minnətdarlığımı bildirirəm ki, əziyyətiniz yerdə qalmadı. Amma daha çox əziyyət çəkənlər isə nəticə toplaya bilmədi. Mən sizi anlayıram. Zamanla, vaxt gələcək. 5 ildən sonra, 10 ildən sonra mənim nə demək istədiyimi anlayacaqsınız. Bunun hamısı bir oyundur. Ardı var.